Salam əziz izləyicilər, abituriyentlər və müəllimlər, hər vaxtınız xeyir olsun. Bu gün biz Dövlət İmtahan Mərkəzinin abituriyentlər üçün olan informatika kitabındakı 8-ci mövzü, yəni mətnlərin emalı mövzusu. Qısacası Word-dən olan suallara baxacağıq və hansı növ suallara daha ciddi yanaşılmalı olduğunu bildirəcəyik. Vaxt itirmədən keçək sualların üzərinə. Salam əziz izləyicilər. Müstəqil qiymətləndirmə tapşırıqları 8.1. Met redaktorunda kursordan soldakı simvolu silmək üçün klaviaturadan səssizdir ki, backspace, sağa doğru isə delete. Şriftin özüsü ölçü vədi. Hansı ölçü vədə ilə ölçülür? Point, punkt pt bucma deyə bilərik. Sənədə 100 xədə çap etmək üçün hansı əmri ə, yerinə yetirə bilərik? Söhbət sözsüzdür ki bu print əmrində elə mümkündür. Yəni buna görə cavab buldu artıq nə? A bəndə. Abzasın həm sol tərəfə, həm də sağ tərəfə çıxıntılı olubsa, deməli control E ə, olub. Yəni belə deyək, ə, mərkəzə doğru düzləndirilib, mərkəzə görə düzləndirilib və çıxıntılar bərabər sağa, sola uyğunlaşdır mətnini başqa adla yadda saxlamaq üçün save as başqa adla bunu save ilə qarışdırmayın. Save ilk dəfə olanda save əz kimi görsənir. Məsələn onlayı var. Başqa anda yadda saxlamaq deyirsə, deməli baş əvvəlcədən bir adla yadda saxlanıb və fərqli bir adla yadda saxlamaq üçün təqribət iki save istifadə edim. Soldan düzləndirmə A-dır, burada aşkar görürük. Sağdan düzləndirmə C-ni aşkar görürük. Mərkəzdən düzləndirmə E-ni görürük. Bəs B nədir? De, B gördüyümüz kimi Ə, sətirlər və abzaslar arasındakı məsafəni təyinləmək üçün dedik, isə göründüyü kimi nədir? nömrələnmiş siyahılardır. Daha sonra isə davam edək. Yəni müstəqil qiymətləndirmə təbşirləri 8.2 sənədə cədvəl əlavə etmək üçün sir cədvəl stil başqa bir şey. Yəni ixtiyarım fərqli bir obyekt əlavə etmək üçün insertdən istifadə edilir. Ara getdi bu ə bu şəkildə seçilmiş obyektlə işləmək üçün hansı şəkil obyekti ilə, aha, seçilmiş şəkil obyekti ilə işləmək üçün hansı ə, bir şey, yəni belə də istint alətlər zolağından istifadə olunur. Gördüyünüz kimi, baxın format. Şəkillər üçün, şəkil və şəkil tipli şeylər üçün format, cədvəl və cədvəl ə, tipli şeylər üçün dizayn və layout panojura diaqramda 3-ü də var çünki diaqram həm cədvəllə özünə xasdır, həm də ki, belə deyək, müəyyən şəkil strukturu da var, şəkil və shape strukturu var. Məsələn, baxın, gördüyünüz kimi design, layout and format bu cədvəl bizi maraqlandırmır. Bunu mən birçı dəqiqə bağlayım, sadəcə göstərmək üçün dedim. Cavab deməli nə oldu bizdə? Format Seçilmiş cədvəldə yeni sütun artırmaq üçün sözsüzdür ki, ə, mən ixtiyari bir cədvəl bura əlavə edim. Ə, belə bir dənə cədvəl əlavə edim yormayaq. Ə, bura baxın insert ə, deməli seçilmiş cədvəldə biz qayda ə, layout bölməsində mən keçib burada insert ə left edə bilərəm və yaxud insert right deyə bilərəm. Belə şəkildə cədvələ yeni sütun əlavə edə bilərəm. Ə, daha sonra keçid edəy nəyə? Atmaq üçün hazır entabdan istifadə edirik. Biz deməli layoutlardan istifadə etdik həqiqətən. Keçdik nəyə daha sonra? Cədvəlin yerləşdirməsi zamanı 10x8 ifadəsi nəyi əks etdirir? ə deməli mən əgər bir cədvəl seçəcəmsə burada baxın gördüyünüz kimi ilk ədəd sütun sayıdı 10x8 ifadəsində 10 ədədi onda sütun sayını ifadə etmiş oldu. Cədvəlin yanaşı xanalarını birləşdirmək üçün nədən istifadə olunur? Baxın yanaşı xanalar olsun. Mən bunu ə, əslində layout-da mörcülə edə bilərəm. Diqqət edə bir mörcəmlə gördüyünüz kimi və ya xud əslində splitdə də girib splitdə 1-1 seçərək edə bilərəm bu şəkildə control z. Yəni burada A, B, C, D variantları hamısı uyğun gələ bilərdi, amma daha belə deyək, dolğun cavab A variantıdır. Ona görə A variantını qeyd etmiş oldu. Çünki əslində məqsəd onun məqsədi odur, xanaları seçib layout lens olağından merge cells istifadələmək. Mətn qutusu burada Gördünüz kimi E bəndində bunu diqqətlə baxın, mətn qutusu, həndəsi fiqurların çəkilməsi C bəndidir. Fəal üzərinə təsvirlərin əlavə olunması, gördünüz kimi insert pictures from file bu şəkildə istifadə edə bilərsiniz daha sonra və digərlərinin nə oldu? Bunlar klipartların əlavə olunması və ya diaqramların əlavə olunmasıdır. Deməli, mətn qutusu oldu E bəndi, həndəsi fiqurlar oldu C bəndi ə şəkillər oldu A bəndə keçək ümumiləştirici tapşırıqlara. Seçimi cədvəlləşdirmək üçün bayaqları biz dedik, cihansa bir cədvəldə biz olanda gördüyünüz kimi cari vəziyyətdə bu cədvəl seçilmişdi. Layout və design hissələri var. Ə, deməli, bizdə də burada layout, layout yeniliyi gətirmək içindir, design isə var olan formatda nəsə dəyişiklik etmək sadə. Sənədə ərəb əlifbasının simvollarını və yaxşı C simvollarını əlavə etmək üçün hansı döymələrlə həyata keçirə bilərlər? Bu gördüyümüz kimi gəlin bir dənə mətn hissəsi seçək. Orda görə göstərən simvol buradan seçə bilərik. Ə, bu isə equation-dır, yəni düstur strukturu ifadələmək üçündür. Deməli, cavabına oldu bizdə, cavab burada oldu A bəndi. Yəni ə, bu işarə ilə qarışdırmayın. Bu isə Word addatların əlavə olunması içində bu gördüyümüz kimi sıralar da, siyahılar da, E bəndisə bayraqlar dediyimiz kimi tekstil bokslardır. Mən word, ə, word proqramını öyrənirəm. Ə, bu cümləni yazacaq hazır klaviatura düzünəsindən istifadə olunur. Burada A hərfi, fəq hərflərinə baxaq, W hərfi daha sonra A gördük, ona görə ilk olaraq Azərbaycan, ə, daha sonra isə İnciləs, daha sonra isə ə, belə deyə, Azərbaycan klaviaturası Azərbaycan şriftlərinə uyğun klaviatura düzümündən istifadə olunduğunu göstərmək olar. Amma bu sual bir az belə deyək, sual altında olan sualda niyə görə bu öylə əlsimullar arasındakı y yarını yazarkən kimsə mənət verə bilər ki, bu ə, belə deyək, yerdən ingilis dilinə qayıtlib bu səhərdən. Mətreləktrona kursundan sağdakı simvolları silmək üçün klaviatura ən hansı düyməsidir? Buna dedik ki, deletedir. Sənəddən saxlanımdığı faylın unvanı və hansı və tipi hansı amilə təyin olunur? Bu ağları bunu qeyd etdik ki, save as əmrədir. Həqiqətən də save as ərindikləndə onun adı və unvanını dəyişmək mümkün olur. Yəni yeni adla saxlamaq olur. Daha doğrusu, şriftin üçün hansı maksimal dəqiqliklə təyin etmək olar. Bunu da ifadə eləmək üçün mən biraz burada yazı yazaram ə, və seçirəm. Gəlin görək de not a number 11.5 11.5 yaza bilərəm, problem yoxdur. Amma şriftin özündə mən 11.6 yaza bilmirəm, yazan kimi invalid value number gələcək. This is not a valid number. Gördüyünüz kimi icazə yoxdur. Yəni buna görə cavab oldu 0.5 ilə. Mətin redaktorunda ə control plus bu işarə, yəni sola doğru işarə nə işi verir? Baxın, control seçim gücünü artırır. Ümumiyyətlə seçim deməyə gəldim, gücünü artırır. Bunu mən ifadələşdirmək üçün belə-belə bir yazı strukturu ifadə edəcəm. Baxam. Deməli mən control burada deməli simvol-simvol gəzmək jadinin içimiz simvoldan böy vəhid sözlü kontrol basanda söz söz gəzdim. Sətir sətir gəzmək, kontrolu basıb aşağı düşəndə isə abza-abza süzməy idi. Yəni sol olduquna görə mən bunda elə deyək, control plus sol bir söz sola yerini dəyişdirədik. Daha sonra nə deyə bilərik? Yox, shift-lə olsaydı shift sayca əlavə seçim göz çat asandır. Baxın, simvol-simvol gəzirəm, control shift eyni dır sözsüz seçirəm, gördüyünüz kimi. Davam edək 8-ci sual. Deyirsə 50 səhifəli sənədin 5-ci səhifəsində find and replace dialog pəncərəsi arasında go to keçid əmri. Nə isə, nədir? 50 səhifəli idi, 5-ci səhifədəyib, 5-dən 10 çıxmaq istəyəndə bu gəlib bir addım, bir addım dala gedəndə biri addım biri ilişəcək. Belə deyək ə ona görə cavab B həqiqətən də sübut deyil. Məsələn mən gəldim 3-cü səhifədə find and replace-dən gəlirəm go to. Mən bura -10 yazsam, gördüyünüz kimi indi va bura diqqətli görərsiz ki, page 1-ə ilişib qalacam, gördüyünüz kimi. Baxın, ə, bunu həqiqətən də sübut elədi 4.3-ü 4-ə. Mətn redaktorunda belə bir ə abzas strukturu var ki, dediyi kimi ilkin variantı verilib. AB1. Gəlin heç AB1 də yazmayacağam mən buna. Nə deyək? Deməli bu hansı strukturdadır? Ə, 1 2 3 4 5 ardıcıllığındandır. Mən hər dəyişiliyi ifadə edib növbəti vəziyyəti ifadə edəcəm. 1 abzas nömrə 1 seçilir, seçilir və select əmri həyata keçirilir ə keçir dadrusu elə seçdi biz seçməyə yümlü ifadəli daha sonra control c bunun üçün c ifadələyəcəm yox əgər control x olsaydı bunun üzərinə xətt çəkib c-ni satlayacaqdım daha sonra deyir kursora gətirdim üçün əvvəllən ikinci də diqqətliyin. Sonra Ctrl V basıldı. Onda onda belə oldu. 1 2 biri kopyalayıb mübadilə fərində saxladığına görə 1 düşdü bura. Sonra də yer Enter basıldı. Deməli kursor düşdü aşağıda da artıq. 3 burada, 4, 5 şəklində olmuş oldu. Sonra nədir? Deyir ki, yenidən Ctrl V və Enter basıldı. Onda 1 2 Bir kursor burada idi. Təzədən bir enter basdı, düşdü kursor aşağı. 3, hə, yəni kursor artıq burdadır, burada da bir ortadan xətt çəkək, qarışmasa. Sonra 4, 5. Sonra deyir ki, gəlib abzasın nömrə 2 abzası seçir, seçdi nömrə 2 abzasını və delete, yəni üzərindən xətt çəkək. Alınan struktur nədir? 1 1 1 3 4 5 Səvap deyəndə, Matin processin də 6 nömrəli səhifə sənədi neçənci səhifəsidir? Hər yaxınlaşdırsaz və ya kitabda baxsanız, burada 11 yazılıb. Yəni page-in nömrəsi 11-dir. Burada page 8 of 12, yəni e, page-in sıra nömrəsi 8-dir və mən bunu vərəq üzərində izahlamayadan ötürü belə bir şey edəcəm. Nədir? Buna nömrə deyəcəm e, və buna isə sıra nömrəsi deyəcəm. Deməli, nömrəsi 11 olanda Qara də pəts burada burada çi yazılış səhifə nömrəsidir, bu isə neçənci səhifədə olmağıdır. İndi bir azam praktiki də göstərəcək. Nömrəsi 11 olanda bu 8-ci səhifədə olur. Bir 6 nömrəli səhifəyə keçidləsə. Baxın 6 nömrəli səhifə səhifə neçənci səhifəsidir? Deməli onda mənfi 5 atdıq saysaq 6. Onda bu da mənfi 5 atdığından 3-cü səhifədə olmuş olacaq bunu sübutlamayacam. bir şey eləyəcəm. gəlin cavabı qeydliyim. 3 sonra nətancmasa. deməli mən bunu sübutlamaq üçün Ctrl V 8 12 səhifəli bir mətn yaratdım. da düz sağda 12 səhifəli bir mətn yaratdım və bunu belə deyək home find replace go to-dan keçək belə şəkildə koddu. Gördüyünüz kimi hələlik 8 nömrəli səhifədir və 8-ci də. Mən gəlib bunu burdan page number-in dəyişəcəm. Format page number startına qoyub burdakı struktura görə bu 4 olmalıdır. Koddu. OK. Baxın, ə, 8 nömrəliyə keçdik. Gəlin 11 nömrəli səhifəyə keçək. Gördüyünüz kimi bu şəkildədir. Plus həqiqətən də ə 8-ci səhifədəy, amma o nömrəsi 11-dir. Mən ə, 6 nömrəli səhifəyə keçidləndə bəs nə olacaq burada? Diqqətliyk, deməli, roam find and replace -də. go to-ya keçib 6 nömrəli səhifəyə go to vuranda gördüyünüz kimi nömrəsi 6, ə, belə deyək. Nömrəsi 6-dır, amma page-in sıra nömrəsi isə 3-dür. Gəlin mən İndi bura keçim. Deməli, ilk səhifə bizdə 4 nömrəsi ilə başlayır. Ona görə də belə bir bişə şey addığımızın səbəbi. Ümidvaram video xoşunuza gəldi. İzləmədə qalın. Fikirlərinizi kommentlərdə bildirməyi unutmayın. Layıqları like unutmayın. Sağ olun, salamat qalın.